xahiş edirəm, mənim bu körpə balama kömək olsun. Mənim balam ölümlə üzbəüzdür. Bizim gecəmiz, günümüzümüz yoxdur. Yalvarıram, xahiş edirəm bütün imkanlı şəxslərdən, bütün əhalidən ki, bizə kömək eləsin. Kanalımıza müraciət edən Ağdam rayon sakini Şakura İbadova bildirir ki, onun 4 ay yarımlıq nəvəsi ürək qüsurludur. Dobler müayinətdirmələrinə baxmayaraq, onlar bunu bir neçə gün əvvəl xəbər tutublar. Həkim isə uşağın 1 aylığında əməliyyat olunması gərəkliyini bildirib. Əməliyyat üçün 30-35 min manat arası pul lazımdır. Çarəsiz nənə kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva, Heydər Əliyev fondunun rəhbərliyi, adiyyatı qurumlar və imkanlı şəxslərə müraciət edərək, onun nəvəsinin yaşaması üçün maddi yardım edilməsini xahiş edir. Uşağın nədir ki problemi? Uşağın problemi onun ürəyində 4 dənə qüsur var. Ağciyərlərinə qanın dolması, uşağın ürəyində deşiyin olması, uşağın sağ mədəcikdən sol mədəciyə qanı vermək əvəzinə sol mədəcikdən sağ mədəciyə təcili əməliyyat olmalıdır. Bəs icbari sığorta ilə mümkün deyil mi bu? Bilmirəm, bu günləri biz getdik orada dedik icbari sığorta, bizə bir cavab vermədilər. Dedilər ki, həkim bizə dedi ki, gedin Topçubaşov xəstəxanasında, mən axşam sizə bir söz deyərəm. O da heç dən gəlib demədi. Biz ora gedəndə biz də aşağıda o sestra dedi ki, o həkim bilir, siz icbari sığorta ilə gəlirsiniz. Dedim ki, yox deməmişik. Ondan sonra da həkim bizə dedi ki, gedin, mən Almaniyada dostlarım var, onlara deyərəm, məsləhət edərəm. Bir növ bu bizi başdan eləmək kimi oldu. Əməliyyatın xərci nə qədərdir ana? Əməliyyatın xərci 30-35 min civarında. Mənim nəvəm 4 ay yarımlıqdır. Həkim deyir ki, o bir ayında əməliyyat olmalıymış. Sizə deməyiblər. Biz də neçə dəfə Bərdə xəstəxanasında onu dopler elətdirmişik. Bizə deyib uşağın heç bir problemi yoxdur. Doğuşda deyiblər uşağın heç bir problemi yoxdur. İndi bu yaxın 2 gün ərzində bilmişik ki, uşağın problemi çox böyükdür. Təcili əməliyyat olmalıdır. Olmasa həkim deyir ki, ağciyərlərinə qan dolub, uşaq ölə bilər dəfələ. Yəni, hal-hazırda da uşaq ölüm təhlükəsində üz-üzədir. Bəli, uşaq ölüm təhlükəsində. Heç səbdən da kömək yoxdur. Ağdam xəstəxanası bizə göndəriş verdi. Göndərdi Bakıya, Topçubaşov xəstəxanasına. Dedi, orada əməliyyat orada olmalıdır ancaq. Bu da mümkün deyil. Dedi, əgər sığorta ilə desələr, gələrsiniz, biz sığortanı burada yazıb verərik. Ola biz bir gün gəlmişik, orada da həkimə sığorta dedik, bizə heç bir cavab vermədi. Yəni sığorta olduğuna görə baxan olmadı? Yəqin ki, ona görə baxan olmadı. Müharibə vaxtı bizim evimizə top düşübdü. Heç mən bir dəfə ondan ağlamadım. Oğlum müharibədə 44 gün müharibədə, oğlum, qardaşım, oğlum, hamısı müharibədə döyüşüblər. Bu vətən üçün onlar canlarını qoyurlar. Prezidentimiz də Mehriban xanımla xahiş edirəm, mənim nəvəmə kömək eləsin. Biz çox-çox xahiş edirəm Mehriban xanımla, Heydər Əliyev fondundan, mənim evladıma köməkli eləsinlər, nəvəmə o təcili 2-3 günün müddətində o ölə bilər. Bir hər dəqiqə onun ölümüdür, hər dəqiqəsi onun ölümüdür. Zahar müəllimi verişindən kömək istəyirəm, deyirəm ki, bizə kömək eləsin, bir dənə uşağın həyatını məhv olmağa qoymasınlar. Halbuki bu mümkün olan bir şeydir, mümkün olmayan şey deyil. Amma bizim maddi durumumuz o dərəcədə deyil. Mən özüm ikinci qrup əliləm, yoldaşım insulit xəstəsidir, oğlum da hepatit xəstəsidir. Bizim də evimizə gəlirimiz 250 manat mənim ikinci qrup əliliyimdir. Ayrı bir yerdə bizim maddi vəziyyətimiz çətindir, gəlmir. Xahiş edirəm, bizə kömək eləyəsiniz.